bir rəvayətdir. Deyirəm bəlkə bir rəvayət də mən deyim. Amma mənim bu rəvayətim məhəbbətdən deyil, öz məhəlləmizdəndir. Yəni doğulduğu məhəllədə. Və məhəllədə kimdən də soruşdum. Hamı sənə doğulduğu məhəllədə hamı bilir sən də bil. Bir tərəfi gül çiçək, bir tərəfi zirzibil, bir tərəfi cənnət, bir tərəfi cəhənnət. Gəlib görənlər bilər nə cürdü burada aləm. Kimisi uçur balkondan göyə fantamazdır. Kim kimə malı satır, kim kimə mal atır. Kim sana qızına gəzir desinlər ki bazdır. Kimsə ölür acına, acından hər gün yatır. Kimisi gəzir şisotda göyə qaqışdır qaqa. Girəndə məhləyətdə axıdır göz yaş. Birisi gəzir Nisanda adını qoyur əlində pul düşən kimi oynayır o da. Çoxdur bizim məhlədə, çoxdur davas halalmaz. Çoxdur, çoxdur, çoxdur. Kimisi taksi şoförü, kimisi satır yadır. Başka